Assalamu alaikum. Deməli belə 3 dənə hər şeydən almışam. Bir dənə də bu bez balacadır. Deməli bundan başlayaq. Bunun qiyməti neçə almışam? 1260 manat. 1380 manat. Bu da 1480 manat. Bunun qiyməti əslində belə deyil. İndiki hal-hazırdakı qiyməti 1700-1800 manatdır. Bunu yəni ucuz almışam. Bu yaxşıdır. Deməli, məqsədimiz nədir? Məqsədimiz yəni belə deyim də, yəni bunların haqqında, heyvan haqqında bir balaca məlumat toplamışam. Deməli, gündəlik artım 800 qram ətdən 1 kilo 200-ə qədər yəni olur yerli malda. O da baxımdan əlbəttə, o yemdən falan, yəni yemin keyfiyyətinə belə deyək, aşağı nəticə götürək 500 qram. 500 qram inşallah yəni oktyabr, noyabra qədər saxlayıb baxay hansı nəticəni əldə edirik. O pişi belə toplam götürəndə, yəni bunlardan nə qədər qazanc qalır. İnşallah 3-4 ay saxlamayı fikrindəyəm. 3-4 aydan sonra yəni ya ətli ya da ayaq üstə satmayı. Bunlardan qabaq 6 dənə dişi danam vardı. Olay 15 gün, 1 aya yaxın saxladım. Hərəsinin üstünə 100 manat qoydum, satdım. Yəni onda biz sərfəli bir şey gördüm. 15 gün saxlayıb satmayı. Yaxşı baxanda 15 günə də yəni dəyişiklik olur. 15 günə, 20 günə yəni dəyişiklik olur. Belə deyim də, alma yiyəni fikrində olanlar, yəni alıb onun gələcəyini fikirləşib, gələcəkdə nə bilim dəvə olar, ya fil olar, ya nə bilim samolyot olar, qanad açar. Yəni o düşüncədən almayı lazımdır heyvanın gələcəyi. Onu alanda qabaqcadan yəni udmayı lazımdır. Yəni qiymətdə. Belə deyək, ət kimi satılmır. Yəni o mümkünatı yoxdur almayı ət kimi. Amma yəni nə qədər aşağıya alınsa o qədər yaxşıdır. Onun üçün də yəni çalışmaq lazımdır ki, yəni ucuz almayı. Belə də yəni mən çox belə deyim, bu işin içində belə də çox dururam. 2-3 aydır. Bu dəqiqə demək olar qapıda malı yoxdur. Qapıda necə, yəni çoxu alverçidir, alıb qapıdan satır. Yəni qapıda olan mal yəni bilinmir. Yəni adam xəbəri olmur ki, öz malını satan icra alverçidir. Kimin də qapısına gedirsən, bir dənə, 2 dənə dəllal, sonra da alverçi, dəllal da öz pulunu götürür. Yəni ona görə məsləhət görürəm bazarda almaq. Bazarda almaq, yəni bir dəfə gedib bir dənə mala yəni yapışıb almamaq. Nəysə, həyat biraz bardaqdır, tövlənin için betonu tükürəm, onu da deyim. Yəni biraz səliqəsizlikdir. İnşallah yəni bunlar hamısı yığış olunur. Yəni bazara gedib 2-3 kırıq, 4 kırıq vurmaq, opşu malların qiymətinə baxmaq, malları tutuşturmaq yəni lazımdır, hansı mal. Ən ucuz variantı seçib, yəni biraz danışmaq, yəni 5 manatda çıxsa yəni yaxşıdır. Yəni ondan nəysə bir yəni çıxsa o məbləğdən daha yəni yaxşı olar. Ən azından maşın pulu, yem pulu, koruma pulu yəni əldə edirsiniz. Deməli, alan kimi əlbəttə ki, birinci növbədə deyən yerdə bir həftə falandan sonra qurd dərmanı atmaq lazımdır ki, belə vitamin zadla heç nə istifadə eləmirəm. Belə yem falan istifadə edirəm. İndi yay olduğu üçün, isti olduğu üçün heç yemdən də istifadə eləmirəm. Demək, istifadə elədiyim yemlər indi inşallah biraz soyuqlar düşsün, nə istifadə edirəm. Deməli, arpanın yarmasıdır çəkilmişdə, yəni arpa yarmasıdır, kukroz yarmasıdır, sonra kəpəkdir. Əlbəttə ki, ona duz qatırıq, yəni bir balaca sudan da çox istifadə eləsinlər, susuzluq versin, su da yəni çəki yığmasında şərtdir. Sonra da yəni əlavə bir koruma falan nəysə, yəni daha da
bir bilsəz, yəni nə çəkilir, yəni qatmaq olar əlbəttə. Yəni mənim bildiyim qədərilə bunlardır. Yəni onlardan istifadə edirəm. Arpa yarması, kukraz yarması, komikorma, duzdan bir də istifadə edirəm. Quru vəziyyətdə verirəm. Yəni istəsəz biraz islatmaq olar. Amma mən istadmıram. Yəni birinci istadırdım. Amma gördüm, yəni belə deyim də, çox videolara baxdım. Yəni başqa ölkənin, Rusiya, Qazaxıstan, yəni quru şəkildə verirlər. Mən yəni fikirləşdim ki, yəqin ki, yəni ferməni işlədənlərdir. Yəni onların təcrübəsi əlbəttə mənim təcrübəmdən çoxdur. Mən bir neçə aydır başlamışam. Bunlarsa neçə ilin təcrübəsi ilə, yəni o şəkildə versə, deməli nəticə yəni olub. Onun üçün də yəni alıb saxlamaq sərf eləyər. Yəni bir dənə yox əlbəttə, bir ən aşağısı ki 5 dənə olsun. 5 dənə, 10 dənə. Bir də əlbəttə ki, insan belə deyim də, adamın əlində məbləğ olmalıdır ki, yəni bunlara ehtiyac olmasın. Sabah əlim yandı da bir problem çıxdı, yəni satdın. Yəni bir nəticə görmək istəyirsənsə, əlbəttə ki, orada səbir, yəni çox böyük rol oynayır. Yəni səbirlə saxlamaq. Belə danaları, yəni 5-6 ay saxlayıb, bu biraz balacadır. Yəni 5-6 aya inşallah baxarıq hansı nəticə əldə edərik. O biraz böyükdür, amma yəni bunlardan da böyükdür. İnşallah baxarıq. Yəni çalışaram, belə izlənmə olsa çalışaram, çəkim ətraflı paylaşım. 200 dənə ot almışam. 200 dənə ot, gündə bir dənə ot yəni verirəm də. Yəni söz yox, deyirlər, yəni indidən ot verirsən, qışda nə edərsən? Yəni mən o düşüncədə dururam, yəni ekonomiya elim. Yəni burada ekonomiya, yəni əlbəttə ekonomiyadan bir nəticə olmur. Yəni otu almışam heyvanın yeməsi üçün. Yəni o, yəni belə deyim də, qışa lap o ekonomiyayla saxlasam, yaya çıxarsam, o otu mən yeyən deyiləm. Onu əlbəttə ki, bu heyvanlar yeyirsə, yəni 200 dənə ot, yəni gündə bir dənə yeyilirsə, yəni bu 200 gündür. Yəni bu da bir ilə belə deyək də, yarım ilə yaxındır. Yəni 5-6 ay gedər. Onun üçün də yəni bir nəticə əldə eləmək üçün, yəni nə ekonomiya eləmək lazımdır. Yəni ekonomiyanın heç bir artım olmur. Yəni heyvana yaxşı baxmaq lazımdır. Yay fəslində də əlbəttə yəni suyu daim olmalıdır. Günə indi nə qədər içirlər? Yəni 20-30 litr su içilir. Yəni pastiyanlı suya belə deyək də, yəni su olan, yəni həmişə qabağında olmalıdır. Yəni suyu doldurub, yəni içdilər, içmədilər, ağız vurdular, suyu sırası dəyişmək ən yaxşı. Yəni o bir dənə heyvan birdən içməz deyə, yəni suyu həmişə dəyişmək. Yəni mən həmişə 3-4 dənə qabda su qoyuram ki, yəni biri içdi, olur da elə heyvan, biri içir, o bir dənə içmir ondan. Yəni hərəsi üçün bir dənə qab almışam. Belə, inşallah yəni maraqlı olsa, yenə də çəkib paylaşaram. Belə deyək, mən də təzə başlamışam. İndi ola bilər hansısa sözü düz deməyim, hansısa kəlməni düz istifadə eləməyim. Yəni inşallah, yəni yavaş-yavaş təcrübə yığarıq. Yəni bəyənsə, yəni belə videoları bəyənsəz, yəni izləmə olsa inşallah yəni çəkib paylaşaram. Həftədə 2 dəfə, 3 dəfə, yəni çəkib nəticələrlə bölüşərəm əlbəttə.